Rusiya qoşunları Azovstal zavodunun ərazisinə artilleriya və hava zərbələri indirib. Donetsk, Luqansk, Kherson ərazilərində hərbi əməliyyatlar intensivləşib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat verib. Məlumat əsasən son sutka ərzində Rusiya qoşunlarının 10 hücumu dəf edilib. O cümlədən 5 tank, 5 artilleriya qurğusu, 6 ədəd zirehli döyüş maşını və 7 texnikası sıradan çıxarılıb. Rusiya hava aerokosmik qüvvələri yüksək dəqiqlikli havadan buraxılan raketlərlə Xarkov vilayətinin Krasnopavlovka rayonundakı hərbi sursat ambarına zərbələr indirib. Nəticədə 37 hərbi texnika sıradan çıxarılıb. Rusiya hava hücumundan müdafiə sistemləri Ukraynanın 3 pilotsuz uçuş aparatını vurub. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat paylaşıb. Raketlərimiz войсками артиллерии поражены 17 пунктов управления. Raket qoşunları və artilleriya bölmələri 17 komanda məntəqəsini, o cümlədən canlı qüvvə və hərbi texnikanın cəmləşdiyi 370 ərazini və 5 artilleriya bölməsini vurub. Ukrayna Prezidenti Volodymyr Zelenski Azovstal zavodunun ərazisində qalan insanların təxliyəsi üçün hər cür səy göstərildiyini açıqlayıb. Onun sözlərinə görə, hazırda təxliyə missiyasının yeni mərhələsi ilə bağlı danışıqlar aparılır. O, Ukraynanın müharibə nəticəsində dağıdılan şəhərləri barədə də danışıb. Biz Ukraynanın azad edilmiş ərazilərini bərpa etməyə davam edirik. Bugünə kimi 1015 yaşayış məntəqəsi azad edilib. Melitopol, Berdyansk, Kherson, Mariupol kimi ələ keçirilən şəhərləri biz unutmuruq. Avropa İttifaqı gələn həftə qanunvericilik prosedurlarının mürəkkəbliyinə baxmayaraq Ukraynaya 500 milyon avro məbləğində növbəti hərbi yardımı təsdiqləmək niyyətindədir. Bundan əlavə Avropa İttifaqına daxil ölkələrin müdafiə nazirləri gələn həftə dünyada mövcud vəziyyəti müzakirə edəcək. İclasda 27 ölkənin nazirləri ilə yanaşı NATO-nun baş katibi Jens Stoltenberg və Ukraynanın müdafiə naziri Aleksey Riznikov da iştirak edəcək.